Masallıda baş verən qəzada iki dost dünyasını dəyişib. İlkin məlumata görə hadisənin baş verməsinə səbəb sürücünün idarə etmən etdirməsi olub. Belə ki, hadisə Lənkəran-Boradgeyh Masallı magistralının Qəzvinobak kəndə ərazisində qeydə alınıb. Masallı rayon sakini Qorxmas Seynov idarə etdiyi Toyota Corolla markalı avtomobillə hərəkətdə olarkən piyadalar 17 yaşlı İsa Cavadov və 20 yaşlı İslam Əliyevi vurub. Hər iki piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Qeyd edək ki, hadisə yerində dünyasını dəyişənlər yaxın dost olublar. Axşam burda Haçanla bağlı biz artıq iş yerindən hüceyyə təchiz etmişdik. Şərin evdə idi. Bizə zəng gəldi ki, burda bir hadsə baş verir. Gəldik bu həçə yerinə. Həçənin artıq iki uşağının dünyasını dəyişməyin gördük. Bunda belə bu səbəbi bu yollarda yol nişanları olmamayıdır.